Salam, Real İnterviyu efirdədir. Səhiyyədə keyfiyyətə nəzarət və bu məsələdən irəli gələn bir sıra vacib məqamlardan danışacağıq. Elə keyfiyyətə nəzarət sahəsində uğurlara imza atan Bonadeya Hospitalın baş əməliyyat və keyfiyyət müdiri Profesör Doktor Asaf Əl-Asafla söhbətləşəcəyik. Doktor Əl-Asaf, nice to meet you here in Bonadeya Hospital and we are proud. Doktor Asaf, sizi burada, Bonadeya Hospitalında görməkdən məmnunluğumuzu ifadə edirik. Şadam ki, sizinlə səhiyyə sistemində keyfiyyətdən danışacağıq. Azərbaycanda çalışırsınız, amma Amerika Birləşmiş Ştatlarından dəvət olunmuşsunuz. İlk növbədə sizin tərcümey halınız barədə tamaşaçılarımıza öz dilinizdən məlumat verməyiniz maraqlı olardı. Buyurun. Thank you very much for this opportunity to talk to you and to hopefully talk to the people of Azerbaijan. Mənim bura gəlməyimin əsas səbəbi bu hospitalın keyfiyyət sisteminin qurulmasına, eləcə də beynəlxalq akreditasiya almasına kömək etməkdir. Bu beynəlxalq akreditasiya mənim üçün heç də yeni deyil. Çünki mən dünyanın müxtəlif yerlərində, digər hospitallarında artıq bu fəaliyyət üçün hazırlamışam. Mən bütün dünya üzrə 40 hospitalla yaxından çalışmışam. Bu xəstəxanalar beynəlxalq akreditasiya, eləcə də xüsusi olaraq birgə komissiya akreditasiyası əldə ediblər. Onu da deyim ki, onların hamısı beynəlxalq akreditasiya əldə edib və buna son dərəcə uğurla nail olublar. Mənim burada olmağımın əsas səbəbi də budur. This international accreditation is nothing Sizinlə söhbət və qeyd etdikləriniz barədə Azərbaycan xalqına məlumat vermək imkanını yaratdığınıza görə təşəkkürümüzü bildiririk. Mən Oklahoma Universitetinin tibb və ictimai səhiyyə üzrə professoruyam. Mən Oklahoma Universitetində 27 ildir ki çalışıram. Mən Oklahoma'da yaşayıram, amma müntəzəm əsaslarla Azərbaycana gedib gəlirəm. Mənim bu hospitalla 2 ildən artıqdır ki əlaqələrim var. So the reason I'm here is for that purpose. So we'll talk about Biz akreditasiya ilə bağlı xüsusi danışacağıq. Amma ilk növbədə səhiyyədə keyfiyyət sistemini istəyirik biraz daha dəqiq təqdim edək. Ümumiyyətlə səhiyyədə keyfiyyətə nəzarət nə deməkdir? Yəni bu nəyi izah edir? Quality is simple as simple as Keyfiyyət bizim edəcəyimiz sadə bir məsələdir. Bu müştərinin nə gözlədiyini izah edir. Bu ilk növbədə düzgün işi düzgün görmək və növbəti işi daha yaxşı görmək deməkdir. Biz hər şey edirik, amma ilk növbədə onu düzgün etmək lazımdır. Bir işi yenidən gördükdə isə onu daha yaxşı görməliyik. Məsələ bundadır. Biz ilk növbədə bunu necə yaxşı etməliyik? Biz identifikasiyaları, təlimatları, protokolları izləməliyik. Siz hər dəfə həyata keçirdiyiniz prosesləri əlbəttə ki, doğru etmiş olursunuz. Bundan başqa, biz təcrübədən öyrənəcəyik. Bundan sonra nəyisi yenidən ediriksə, onu daha yaxşı edirik. Bu isə təkmilləşdirmə prosesinin davamı olaraq meydana gəlir. Burada keyfiyyət nəzarətinin nə olması ilə bağlı fikirlər ortaya çıxır. Bütün bunları həyata keçirmək əladır. Əsas monitorinqdir. Monitoring bizim bu işin öhdəsindən düzgün gəlməyimizi ortaya çıxarır. Biz təkmilləşmə üçün nə edirik? Zəruri işləri düzgün həyata keçiririk. Bəs onu necə daha yaxşı etmək mümkündür? Aparılan monitoringin bir hissəsi də budur. Bu elə keyfiyyətə nəzarətdir. Əslində, indi verəcəyim sualı biraz öncə qismən cavablandırdınız. Amma akreditasiya haqqında daha geniş məlumat əldə etmək istəyirik. Daha doğrusu, beynəlxalq akreditasiya. Beynəlxalq akreditasiyaya nə əlavə etmək olar? Akreditasiya keyfiyyət prinsiplərinə əsaslanır. Akreditasiya qiymətləndirmə sistemi ilə müəyyən olur. Bu, xəstəxananın bütün sahələrini standartlara identifikasiya edilməsidir. Bu standartları izləyərək, onları gündəlik fəaliyyətdə necə keçirməkdir. Gündəlik fəaliyyətdə. That includes seeing the patients, that includes training the treating the patient. Gündəlik fəaliyyətdə. Bəli. Bura pasientlərin məsələləri, bir departamentdən digərinə köçürülməsi, qan qazlarının analizi, digər qan analizlərinin qiymətləndirilməsi və s. Yəni bütün bu standartlar akreditasiyanın tərkib hissəsidir. Hazırda biz standartları həyata keçirərkən biz onlara həqiqətən necə riayət etdiyimizi görməliyik. Bütün bunların nəticələri monitorinqlərdən əldə edirik. Monitorinqlərin nəticələri hazır olandan sonra biz JCI, yəni Birgə Komissiya Akreditasiyası kimi beynəlxalq təşkilatı dəvət edirik. Onlar gəlir və bizim standartlara əslində necə əməl edib etmədiyimizi yoxlayırlar.
Biz bunu ettikten sonra ise onlar bütün xəstəxananı gəzir, suallar verir, sənədləri gözdən keçirir və bizim sistemi test edirlər. Mən bu məqamda qürurla deməliyəm ki, biz akreditasiyanı keçmişik. Bircə komissiya bura gələndə bizə dedi ki, siz son 12 ildə ilk xəstəxanasınız ki, akreditasiyanı 100% keçmişsiniz. Bunu anladım ve GCI'nin hansı başka faydaları var? Bu sualı ile sizin cevabınıza uygun olarak veririm. Doğru. Absolutely. GCI, not only GCI, but accreditation in general. It's a system where it puts guidelines and procedures. Təkcə GCI yox, ümumiyyətlə akreditasiya təlimatlar, prosedurlar və protokolların daxil etdiyi bir sistemdir. Yəni, sənin etdiyin hər bir işin istinadı var. Bu istinadlar adətən beynəlxalq istinadlar olur. Bu deməkdir ki, sən bütün bunları öz başına, öz istədiyin kimi edə bilməzsən. Sən bunları beynəlxalq standartlara uyğun olaraq etməlisən. Bir vacib məqam. İkincisi, standartlar sistemin varsa, artıq sən insanlara bunu necə etmək lazım olduğunu öyrədə bilərsən. Azərbaycanda bu treyningləri keçirsən, yəni standartları necə etmək və bu qəbildən başqa faydaları da sadalamaq olar. Bütün bunları əlavə olaraq deyə bilərəm ki, sən təşkilat qurursan, bu təkcə beynəlxalq standartlara əməl edilməsini yox, həmçinin bu təşkilat müqayisəsində həyat keçirir. Çünki bu təşkilatın artıq beynəlxalq akreditasiyası var. Bu, beynəlxalq akreditasiya almış digər təşkilatlarla eyni səviyyə deməkdir. So they can compete not only for Azerbaijan, they can compete for patients in Russia or onlar təkcə Azərbaycanlı pasientlər üçün deyil, eyni zamanda Rusiya, Böyük Britaniya, Amerika Birləşmiş Ştatları, İndoneziyada müalicə alan pasientlər üçün də tətbiq oluna bilər. Bu, akreditasiya malik olan bütün digər təşkilatlarla eyni müstəvidədir. Buna əlavə olaraq deyə bilərəm ki, JCI akreditasiyasını əldə etmək öz-özlüyündə nail olmaqdır. Bir də heç də hər kəs JCI akreditasiyasını keçə bilmir. Dünya özü bu nailiyyəti əldə edib. Əlavə olaraq deyim ki, bu bizim üçün imkanları genişləndirir. Biz əcnəbi pasientləri cəlb edə bilərik. Biz beynəlxalq həkimləri dəvət edə bilərik. Biz bundan başqa Azərbaycanlı pasientləri göndərə bilərik. Eləcə də başqa ölkələrdən xəstə qəbul edə bilərik. Çünki bizim standartlarımız eynidir. Azeri patients from Azerbaijan to somewhere else. They can come here because we have the same standards. Yes, we'll talk about this. Yəni belə anlayıram ki, bu ölkə üçün də, xəstəxana üçün də mühüm əhəmiyyətə malikdir. For country also for hospital. Absolutely. That's what is really important. And I wanted to tamamilə doğrudur. Həqiqətən vacib olan da budur. Amma mən indi daha vacib məqamı vurğulamaq istəyirəm. Bildiyiniz kimi Bonadaya xəstəxanası 2018-ci ildə açıldı. Daha dəqiq, 2018-ci ilin mart ayında. Azərbaycan prezidenti və birinci xanım, birinci vitse prezident bura gəlib açılış mərasimində iştirak ediblər. Mən onun sözlərini xatırlayıram. Mən çıxışı dinləmişəm, çünki özüm buradaydım. Prezident deyib ki, mən bu hospitalın yüksək standartlar əldə etməsi istəyirəm. O həmçinin dedi ki, mən bu xəstəxananın təkcə əcnəbi pasiyentləri üçün deyil, eyni zamanda Azərbaycanlılar üçün də zəmanətli olmasını istəyirəm. Bu, həm də burada çalışan Azərbaycanlılar üçün beynəlxalq standartları mənimsəmək üçün imkanlar yaradacaq. Şükür olsun Allaha ki, son 4 ildə biz buna nail olduq. In less than 4 years, we have achieved that. Could you please share with us about the specialist which had education in many foreign countries. Yes. Bir sıra xarici ölkələrdə yüksək təhsil almış və burada çalışan yerli mütəxəssislərimiz var. Eləcə də xaricdən bura savadlı kadrlar dəvət edirsiniz. Sizin cavabınıza istinad olaraq deyirəm ki, əslində elə bu da keyfiyyətin əsaslandığı vacib məqamlardandır. Düzdür? Your answer, it is one of the most important basis of quality. Tamamilə doğrudur. Yəni mütəxəssislər barədə gəlin danışaq. I first start with myself. I'm a professor
Mən pulmonologiya üzrə professoram. Mən London Universitetində, eləcə də Texas və Oklahoma Universitetlərində dərs deyirəm. Mən dünyanın bütün güşələrində çalışmışam. Mən keyfiyyətlə bağlı 17 kitab yazmışam. Bu özüm barədə. Mənimlə bərabər burada bir neçə professor çalışır. Buna da yada. Onlar Almaniyadan, Belçika, İtaliya, Böyük Britaniyadan gəliblər. Working from Germany, from Belgium, from Italy, from UK. Dəvət olunmuş mütəxəssislərdir. In addition to that, we have staff on Bonadia. Bəli, əcnəbi mütəxəssislərdir. Əlavə olaraq onu deyə bilərəm ki, bizim Bonadia'da çalışan öz heyətimiz var. Onlar Türkiyədə, İngiltərə, Almaniya, Birləşmiş Ştatlar, Belçika universitetlərində sertifikatlar, ixtisaslaşmalar əldə edib. So even Azeris working here, most of the burada çalışan yerli mütəxəssislər yüksək biliyə, yüksək təhsilə, beynəlxalq təşkilatlardan yüksək sertifikatlara nail olublar. Bu cür müxtəlif insanlar və təşkilatlarla çalışmadan mən qürur duyuram. Əlavə etmək istəyirəm. İlk növbədə ümid edirəm ki, siz Bonadia xəstəxanasını gəzəcəksiniz. And working in such kind of organization. I want to add one other thing. Bonadia as a hospital, I hope that you have the bu xəstəxana təchizatı mərkəzində dayanır. Bu xəstəxana memarlığı ilə də fərqlənir. Bu xəstəxana dizaynı, mühiti ilə də fərqlənir. Mən Azərbaycan xalqını həvəslə dəvət edirəm ki, bu xəstəxanaya üz tutsunlar. Təkcə ona görə yox ki, bizim gözəl xəstəxanamız var. Həm də əla həkimlərimiz və yüksək avadanlığımız var. Because not only we have a beautiful hospital, we have great doctors and we have wonderful nurses. Because foreign citizens, also Azerbaijan citizens came here. Yes. Əcnəbilər və Azərbaycan vətəndaşları bura üz tuturlar. Amma Azərbaycan vətəndaşları bura gələrkən həm də icbari tibbi sığortadan yararlana bilirlər. Yəni, icbari tibbi sığorta onlara burada yüksək səviyyədə tibbi xidmət almağa imkan yaradır. Bonadia Hospital and get health service in high level. Exactly, and that's I'm so glad that you mentioned that because that's another thing that I want to mention. Çox şadam ki, siz bu məsələyə toxundunuz. Mən yenidən prezidentin çıxışına qayıtmaq istəyirəm. O dedi ki, mən istəyirəm ki, bu xəstəxana təkcə əcnəbilər üçün deyil, eləcə də Azərbaycanlılar üçün əlverişli imkanlar açsın. Bizim hökumətlə sığorta sahəsində müqaviləmiz var. Bu o deməkdir ki, Azərbaycandan hər kəs bu xəstəxanaya gələ bilər. So now anybody from Azerbaijan can come to this hospital. Anybody from Azerbaijan can come and get treated in this hospital. Azərbaycandan hər kəs bura gəlib müalicə ala bilər. Kimsə varlıdır, kimsə imkanı azdır. Fərqi yoxdur. Hər kəs gələ bilər. Hazırda bizim müasir cihazlarımız buna imkan verir. Bu xəstəxana müharibə vaxtı Azərbaycan xalqına tibbi xidmət göstərirdi. Voluntarily provided services to the government, to Azerbaijan, to people of Azerbaijan during the war. We did two things. Patriotic war, yes. Elə vətən müharibəsi dövründə, bəli, elə mən də bu sualı verəcəkdim. Həmin dövrdə 100-dən artıq hərbi qulluqçu bu xəstəxanaya gəldi və onlara tibbi xidmət göstərildi. Bəli, onlar gəldi və burada müalicə aldı. Onların bəzilərinin vəziyyəti ağır idi. Mürəkkəb əməliyyatlar etdik, müalicə etdik. Bu, çox uğurlu əməliyyatlar idi. Bundan başqa, biz öz həkimlərimizi başqa xəstəxanalara göndərdik ki, müharibə vaxtı digər xəstəxanalara dəstək göstərsinlər. Onlarla təcrübələrini bölüşmək üçün. Identify those cases. Əlbəttə, mürəkkəb vəziyyətdə olanların müalicəsi üçün biz həmin xəstəxanalarda dəstəyimizi göstərdik. Mən hesab edirəm ki, bu Bonadia xəstəxanasının böyük nailiyyətlərindəndir. For Bonadia. That's my During his speech, Mr. President, His Excellency said about this hospital, I believe Zat ailələri, Prezident İlham Əliyev xəstəxananın açılış mərasimində belə bir fikir söylədi. Düşünürəm ki, bu təkcə Azərbaycanda deyil, regionda ən yaxşı tibb mərkəzidir. İstərdim söhbətimizi bu əsnada davam etdirək. I don't know, after 3-2 years, it would be one of the great hospital in the region. Exactly. Əlbəttə. Baxın, biz demək olar ki, 2 il çalışmışıq. Mən koronavirus pandemiyasını qeyd etmək istəyirəm. Bütün dünyada belə oldu. Pandemic everywhere in the world, including xəstəxanalar bağlandı. And even with that, we achieved international accreditation. Əlbəttə, buna baxmayaraq, biz akreditasiyaya nail olduq.
ve 5000'den artık ecnebi pasiyenti bu hastanede kabul ettik. Bir daha deyirəm, 5000'den artık pasiyent. 5000'den artık foreign patient to were treated in this hospital including bəli, 5000'den artık əcnəbi pasiyent. Onların biri mənim həyat yoldaşımdır. Açılışdan bəri 4 il. Not that long. Exactly. Bəli, 4 il elə də az müddət deyil. Pandemi ilə elə hesablasaq cəmi 2 il. Prezidentin görmək istədiklərinə biz 2 il müddətində nail olduq. Mən təkcə akreditasiya üçün burada deyiləm. Biz akreditasiya aldıq. Əsas məsələ nədir? Biz sistemi qorumalıyıq. Biz aşağı düşməməliyik. Biz sistemimizi eyni müstəvidə qorumalı, hətta onu bəlkə daha yüksəklərə qaldırmalıyıq. Biz bugün daha çox beynəlxalq sertifikatlar barədə düşünürük. Biz Dünya Səhiyyə Təşkilatının sertifikatlarını əldə etməliyik. Biz başqa Amerika sertifikatlarını əldə etməliyik. Biz standartlarımızı yüksək səviyyə çatdırmağa nail olmalıyıq. Bu məsələnin bir tərəfi. Bundan başqa, mən qeyd etmək istəyirəm ki, əməliyyatın keyfiyyətini saxlamaq üçün təkcə standartlar yox, düzgün insan kapitalına, düzgün təlimlərə, düzgün monitoringlərə ehtiyac var. Bunlara nail olmaq üçün təşkilatlar rəhbərlərdən, idarəçilikdən düzgün öhdəliklər olmalıdır. Sizə deməliyəm ki, rəhbərlik bəzən gecələr belə yatmamalı, standartların keyfiyyətinin aşağı düşməməsindən əmin olmalıdır. Bu həqiqətən özün tərəfindən əldə edilir. Gəlin biraz da tibbi avadanlıqlardan danışaq. Bu çox önəmlidir. Çünki qeyd olunur ki, Bonadeya'da olan tibbi avadanlıqları digər xəstəxanalarda, hətta bəzilərində regionda belə rast gəlmək mümkün. Hətta bəzilərində regionda belə rast gəlmək mümkün deyil. So that is really by itself is an achievement. So and my last question about the equipment. Yes. Exclusive equipment they have. Gəlin biraz da tibbi avadanlıqlardan danışaq. Bu çox önəmlidir. Çünki qeyd olunur ki, Bonadeya'da olan tibbi avadanlıqları digər xəstəxanalarda, hətta bəzilərinə regionda belə rast gəlmək mümkün deyil. Yes. In the region. Exactly. So, what can you say about the equipments? Okay. What equipments? Bu elə mənim çıxışımın digər vacib məqamıdır. Yəni onların gücü. Doğrudur. Ləvazimatlarla bağlı mən bayaq da qeyd etdim. Bu, xəstəxana ləvazimatlara görə öndədir. Bu nə deməkdir? Biz müxtəlif avadanlıqlardan danışa bilərik. Radiologiya avadanlıqları, laboratoriya avadanlıqları, təhlükəsizlik avadanlıqları. Or the laboratory equipment or the emergency department equipment. Üzr istəyirəm. Yəni avadanlıqlar xətti də əslində sizin fəaliyyət istiqamətinizə aiddir. Düzdür? Absolutely. Absolutely. That's my job was. Tamamilə doğrudur. Mənim işim təkcə yaxşının harada olmasını axtarmaq deyil. Avadanlıqların, insanların, standartların yaxşısını biz müəyyən etmişik. Mən bizə gəlib avadanlığımız aşağıdır deyən hər kəsə çağırış edib bildirirəm ki, bizim reanimasiyada əla avadanlığımız var. Radiologiyada və digər bölmələrdə əla avadanlığımız var. Bu avadanlıqlardan bəziləri təkcə regionda deyil, dünyada yəqin ki bizdədir. Bu avadanlıqları dünyanın aparıcı brendləri istehsal edir. Onlar Almaniyadan, Amerikadan və başqa ölkələrdəndir. Bizim Amerikadan bəzi xüsusi avadanlıqlarımız var. We have several equipment from the lab that's all American Abbott, for example. And all these issues, bütün bunlar insan kapitalı, avadanlıqlar, standartlar və s. yəni cəm halda xəstəxananın keyfiyyət nişanını formalaşdırır. When you talk about quality, there are three main. Biz keyfiyyətdən danışanda 3 məqama diqqət yetirməliyik. Standartlar, yəni mən strukturu nəzərdə tuturam. Proseslər və nəticələr. 3 şey struktur resurslarından danışır. İnsan və fiziki resurslar. İnsan resursları nə deməkdir? Burada insanlar, professorlar, həkimlər çalışır. Onlar struktura daxildir. Struktura daxildir. Avadanlıq, hətta bina da strukturu ifadə edir. Gün ərzində gördüyümüz bütün proseslər. Bunu necə edirik və bunu ilk dəfə necə düzgün şəkildə edə bilirik? Bu isə proseslərdir. Standartlara əməl etmək, protokollara əməl etmək, təlimatlara riayət etmək, beynəlxalq tələblərə əməl etmək. Bütün bunlar struktura daxildir. Çox vacib olan üçüncü şey isə proseslər strukturu bildik. Bəs nəticələr necə olmalıdır? Sizə deməliyəm ki, bizim nəticələr əladır. Bizdə infeksiyaya yoluxmuş xəstələr sıfıra bərabərdir. Bizdə xəstələrin səhv müalicəsi sıfıra bərabərdir. Bizim pasiyentlər məmnunluğunu bizə bildirir.
Bu komandanın şeyleridir. Heyet, bina, avadanlıqlar, proseslər, standartlar, bunların hamısı müsbət nəticələrə gətirib çıxarır. And that's what it is. Dr. Alassaf, thank you so much for interesting. Dr. Alassaf, maraqlı müsahibəyə görə təşəkkürümüzü bildiririk. Mən özüm üçün səhiyyə sistemi üzrə çoxlu yeni məqamları kəşf etdim. Çox təşəkkür edirəm. Thank you. And thank you so much. Thank you. And I want to say one other thing is that Mən təşəkkür edirəm. Mən daha bir məsələni əlavə etmək istəyirəm. Məni ilk dəfə dəvət edəndə, Bakıya gələndə mən heyran qaldım. Mən 2 il yarımdır ki, Bakıdayam. Mən Bakını çox sevirəm. Mən insanlara deyirəm ki, Azərbaycan təkcə gözəl ölkə, Bakı təkcə gözəl şəhər deyil. Bura həm də böyük insanların yaşadığı yerdir. Təşəkkür edirəm və mən bizim növbəti müsahibəmizin sizin fəaliyyətinizə uyğun olan istiqamətin davamı olacağına inanıram. Mən bundan çox məmnun olaram. Çox təşəkkür edirəm. Mən də təşəkkür edirəm. Qeyd edək ki, bizim həmsöhbətimiz Bonadio Beynəlxalq Hospitalının baş əməliyyat və keyfiyyət müdiri Dr. Əssaf Əl-Əssaf idi. Biz professorla keyfiyyətə nəzarət, ümumiyyətlə səhiyyə sistemində keyfiyyətə nəzarət, GCI sistemi, akreditasiya, Bonadio Hospitalın xaricdə təhsil almış mütəxəssisləri, eyni zamanda xaricdən cəlb olunmuş mütəxəssisləri, yəni insan resursları və əlbəttə ki, təchizat və bundan irəli gələn digər vacib məsələlərdən danışdıq. Salamat qalın.